Azərbaycan Respublikasının xalq artisti Rauf Babayev vəfat edib. Müğənni 82 yaşında dünyasını dəyişib. Rauf Babayev 1937-ci ildə Linikanda anadan olub. 1956-cı ildə Bakı Musiqi Texnikumunu, 1962-ci ildə Azərbaycan Dövlət Konservatoriyasını bitirib. 1961-ci ildə Qaya Vokal İnstrumental Qrupunun üzvü olub. 1995-2001-ci illərdə Bəri Bax Vokal Qrupunun bədi rəhbəri işləyib. 2001-ci ildən Qaya Dövlət Ansamblının bədi rəhbəridir. Bir çox xarici ölkələrdə qastrol səfərində olub. 1978-ci ildə Azərbaycan SSR Əməkdar Artisti, 2006-cı ildə Azərbaycan Respublikasının Xalq Artisti Fəxri adına layiq görülüb. 2017-ci ildə Şöhrət Ordeni alıb. Allah rəhmət eləsin.